Salam YouTube, Qrafon onlaynda. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. Getdik. Əziz abunəçilər, bu yaxınlarda, yəni iyunun 8-ci tarixində Qrafon komandası sizin üçün material təqdim etmişdir. Təəssüf olsun ki, bu material YouTube moderatorları tərəfindən kanaldan yığışdırılıb və kanalımıza xəbərdarlıq edilir ki, bu tipli kontent kanalda qadağandır. İnanırıq ki, YouTube bizim kanalımızı ban etməz. Belə bir materialların yayılması qadağası olduğunu bilmirdim. Buna görə də bütün abunəçilərimdən üzr istəyirəm. YouTube'a dərin təşəkkürümü bildirirəm ki, bizi öncədən xəbərdar etdi. Buna baxmayaraq, Qrafon komandası hər zaman sizin maraqlarınıza uyğun materiallarla qarşınıza çıxacaq. İnanıram ki, bütün kontentlərimizi bu kontent kimi də bəyənəcəksiniz. Qrafon kanalının bütün abunəçilərinə öz dərin minnətdarlığımı bildirirəm. Bizə dəstək olduğunuz üçün təşəkkürlər. Bu videoda 20-ci əsrin 50-ci illərində yaranmış mobil telefondan və bu telefonun ixtiraçısından söhbət açacağım. Yəqin ki, sizdə hamı kimi ilk mobil telefon 1973-cü ildə Motorola şirkətinin Dinotek 8000X olduğunu düşünürsünüz. Bu ixtiraçının əlbəttə ki, mühəndis fizik olan Martin Cooper olduğunu düşünürdünüz. Amma əslində elə deyil. İlk mobil telefon 1957-ci ildə SSR-nin radiotexnika mühəndisi olan Leonid Kupryanovich tərəfindən ixtira edilmişdir. Bəli, bu tarixi bir faktdır. İlk analog tipli mobil telefon, yəni ilk antenalı, kabelsiz analog tipli telefon. 1957-ci ildə Zarulyom jurnalının müxbiri Mariya Margunova öz həmsöhbətinin gəlməyini gözləyir. Yeni Qaz 21 avtomobilində Kupryanovich gəlir. Yan oturacaqda çantanı götürür və Mariyanın yanına gəlir. Bu dəfə söhbət avtomobillərdən getməyəcəyi aydındır. Onlar əyləşir və Leonid Mariyaya evinizdə telefonunuz var? Mariya təəccüblə deyir, var. Haşiyə, o dövr üçün evlərdə adi telefonların olması belə qeyri-adi bir hadisə kimi dəyərləndirilirdi. Leonid deyir, istəyirsinizsə evinizdə zəng edin. Mariya isə necə sualını verir. Leonid isə Mariyanın nömrəsini yığır. Beləliklə ilk dəfə olaraq mobil telefonla SSR əhalisinin tanışlığı başlanır. Mən SSR dedim, çünki bu hadisədən düz 16 il sonra dünyaya ilk mobil telefon təqdim olundu. Bu telefon da ABŞ-da patentləşdi. Bu 1973-cü ildə yaradılmış ilk mobil telefonun əsl modelidir. Bu telefonla küçəyə çıxıb ilk telefon zəngini etdim. Rəqib kompaniyanın ixtiralar şöbəsinin rəhbərinə bu zəng edilmişdi. Onun adı Joel Engel idi. Onun nömrəsini yığdım və xəttin o başından telefonu götürdüm. Salam Joel, Martin'də danışam. İşlərin necədir? Sənə mobil telefondan zəng edirəm. Xəttin o başından təcrübə bir səs eşitdim. Zənnimcə Joel dişlərini qıcıyırdı. Biz bir azca mehriban söhbət etdik, amma o indiyənə kimi bu zəngin olmasını xatırlaya bilmir. İlk Amerikalı mobil telefon 1 kilogramdan çox çəkiyə malik idi. Amma o boydakı kərpicin akkumulatoru 20 dəqiqəlik danışığa bəs edirdi. Bu ixtira Martin Cooper'a 23 milyonluq sərvət gətirdi. Bəs bu hadisədən 16 il qabaq işıq üzü görmüş Sovet ixtirasının sahibi nə qazandı? 1957-ci ilin Zarulyom jurnalının 12-ci nömrəsinin məqaləsindən. Cihazın çəkisi o qədər də böyük deyil, 3 kiloqram. Qidalandırıcı batareya korpusun içinə yerləşdirilir. Bu batareya cihazın 20-30 saat fasiləsiz işləməsini təmin edir. Kupryanovich öz cihazının sxemləri ilə hamı ilə bölüşürdü. Nisbətən sadə sxemləri Unit Texnik və Nauka i Жизнь jurnallarında çap etdirilirdi. Adi məktəb şagirdlərindən tutmuş, radiotexnika ilə məşğul olan univers tələbələri böyük həvəslə bu çertyojlar əsasında həmin cihazlardan quraşdırırdılar. Əlimə düşən xırda detallardan, Sturgeon tipli lampalardan mən Kupryanovichin sxemləri əsasında 1,5 km məsafədən yığdığım cihazdan sərbəst zəng edib danışa bilirdim. 1958-ci il Unit Texnik jurnalının 2-ci nömrəsi Kupryanovichin məqaləsindən. Harda olmağınızdan asılı olmayaraq telefon vasitəsilə sizi axtarıb tapmaq olar. Sizə ancaq ev və ya bayırda olan telefon avtomatlarından sizə bəlli olan radio telefonun nömrəsini yığmaq kifayət edir.
Lazım olduqda siz elə tramvayda olduğunuz zaman təcili yardım, yanğın söndürən çağıra bilərsiniz. Bəli, bu indiki dövr üçün o qədər də qeyri-adi bir şey deyil. Lakin nəzərə alın ki, bu 1957-58-ci illərdə yazılmış bir məqalədir. Kuprianoviçin ixtiralarından milyonlar qazananları isə kimlərinsə eyni anda hansı cihazları yaradırlar sözləri ilə özlərini sudan quru çıxarırlar. Biz hələ radionu ilk kim yaratdığını dəqiq bilmirik. İngiltərədə Marconi. ABŞ-da bu patent Nikola Tesla'ya aiddir. Hindistanda Bushel, SSR-də isə Popov ilk radio vasitəsilə siqnal ötürə bilmişdi. Ona görə mən də bilmirəm ki, ilk mobil telefonu kim ixtira edir. Amma Martin Cooper deyir ki, mobil cihazın ilk dəfə necə istifadəsini cəmaata o göstərir. Tədricən Kuprianoviç 3 kiloqramlıq mobil telefonu 800 qrama, daha sonra 400 və 1961-ci ildə Kuprianoviç 70 qramlıq cibdə gəzdirilə bilən mobil telefonu jurnalistlərə göstərib. İndiki müasir dövrün insanlarını hətta təəccübləndirən bu cihazın 20-ci əsrin 60-cı illərində olması belə ağla sığmazdır. Bəli, analog tipli olub. Bəli, nömrə baraban tipli və bəlkə də deyəcəksiniz ki, bu barabanı fırlatmaq üçün karandaşdan istifadə etmək lazım olardı. Amma 1961-ci ildə bu həqiqətən işlək cihaz idi. Amma Kuprianoviç 1961-ci ildən sonra bu sahənin inkişafını dayandırıb. Bu da başa düşüləndir. O dövrdə adi stasionar telefonların olması belə zənginlik sayılırdı. Belə mobil telefon isə o dövr üçün kosmik qiymət olan 400 rubla təqdim olunacaqdı. Kuprianoviç sadəcə bu cihazın kütləvi istifadəsinə inansa da, onun bu ideyadan məcburən işlədiyi elmi tədqiqat institutunun rəhbərliyi əl çəkməyə dırnaqarası xahiş edib. Amma skeptiklərə demək istəyirəm ki, Kuprianoviçin bu təqdimatından düz 14 il sonra Motorola ilk mobil cihazını təqdim edəcək və bundan sonra isə mobil telefonlar bizim həyatımızın ayrılmaz hissəsinə çevriləcək. Zənnimcə daha maraqlı texnoxəbərdən agah oldunuz. Kanalımıza abunə olun, bildirişi aktiv edin. Sizi daha maraqlı xəbərlər gözləyir. Bizim Facebook, Instagram səhifəmizə və Telegram kanalımıza abunə olmağı unutmayın. Kommentlərdə video haqqında düşüncələrinizi yazsaz bizə xoş olar. Qrafon Bəyaz Diş Stomatoloji Mərkəzlə birlikdə yeni aksiyaya start verir. Qrafon kanalına abunə olan və bu abunəliyi 25 gün saxlayan hər kəs Bəyaz Diş Stomatoloji Mərkəzi xidmətlərinə 10%lik güzəşt üçün promokod əldə edəcək. Promokodların verilməsi hər ayın 10 gün ərzində həyata keçiriləcək. Aksiyamızda iştirak edin. Bizim informasiya partnyorumuz olan birarada.az saytı haqqında xəbər verin. Birarada.az portalı tibbi sayt olmaqla yanaşı, böyükdən kiçiyə çoxlarını maraqlandıran bir çox sahələrdən sizi xəbərdar edəcək. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.